gün Bakıda Azərbaycan, Gürcüstan, İran və Türkiyə Xarici İşlər Nazirlərinin görüşü başlayıb. Dialog TV-nin xəbərinə görə Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov, Türkiyənin Xarici İşlər Naziri Mevlud Çavuşoğlu, İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif, Gürcüstanın Baş Nazirinin müavini Xarici İşlər Naziri Mixail Canəlidzinin iştirakı ilə Azərbaycan, Türkiyə, İran, Gürcüstan Xarici İşlər Nazirlərinin birinci dörd tərəfli görüşündə bölgədə sülh, sabitlik və təhlükəsizliyin möhkəmləndirilməsi, iqtisadiyyat, nəqliyyat, energetika, turizm və mədəniyyət sahələrində əməkdaşlığın inkişaf məsələləri müzakirə predmeti olacaq. Qeyd edək ki, Xarici İşlər Nazirlərinin dörd tərəfli görüşünün təşəbbüskarı Azərbaycandır. Gülnar Ələmdar qızı, Dialog TV.